Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Gürcüstanda hakim Gürcü arzusunun parlament seçkilərini qazanmasından sonra gərginlik hələ də davam edir. Türkiyəli ekspertlər Gürcüstanda Qara Dəniz uğrunda mübarizənin getdiyi və Cənubi Qafqazda 2-ci Ukrayna ssenarisinin tətbiq edilməsi planlarının olduğunu iddia edirlər. Beynəlxalq münasibətlər üzrə ekspert İqbal Durri hesab edir ki, Qərb Rusiyanın Qafqaz siyasətinə qarşı planlar qurur. Gürcüstanda baş verənlər Ukraynadakı siyasətin davamıdır. Siyasi şərhçi Umut Nazmi hazır qeyd edir ki, 2-ci Qarabağ müharibəsi və Ukrayna müharibəsindən sonra Cənubi Qafqazda vəziyyət tamamilə dəyişdi. Ermənistan sürətlə qərbə yaxınlaşdı. Gürcüstan isə Rusiya ilə əməkdaşlığı genişləndirdi. Ermənistanın qərbə yaxınlaşmasından sonra Gürcüstan Moskva üçün daha da əhəmiyyətli oldu. Ermənistandan sonra Gürcüstanın qərb xəttini davam etdirməsi Rusiyanın Cənubi Qafqazda təsirinin bitməsi deməkdir. Bu baxımdan Qafqazda hadisələrin inkişafı Rusiya-Ukrayna müharibəsinin nəticəsindən asılı olacaq, o deyib. Xarici siyasət üzrə mütəxəssis Said Yılmaz isə bildirib ki, Gürcüstan Rusiyanın iki yumşaq qarnından biridir, digəri isə Ukraynadır. Gürcüstan üzərindən Rusiyaya qarşı ikinci cəbhəni açmaq planları var. Bu, Qafqazın yeni poligon olması deməkdir. Bölgədə 50-yə yaxın dövlət yarana bilər. Hazırda Gürcüstanda qarışıqlıq var, lakin əsas xaos bütünlükdə bölgədə, Qafqazda baş verir. Türkiyəli mütəxəssis qeyd edib. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.